İngilis dilində sözləri necə öyrənmək lazımdır ki, onlar həm bizim yaddaşımızda qalsın, həm də istifadəsi asan olsun? Nəyə görə bu mövzunu seçdim? Çünki bu günlər mənim dəriktimə yazan yüzlərlə Azərbaycanlı dostlarımızın sualı budur. Orqam müəllim söz ehtiyatım əladır. 3000, 5000 ən qəliz çətin testləri oxuyuram, həll edirəm, tekstləri oxuyuram, tərcümə edirəm, amma nədənsə mən ingilis dili danışanda o sözlər mənim ağlıma gəlmir və hətta baxıram ki, nə asan sözü idi. Bəs nəyə görə mən bunlardan istifadə edə bilmirəm? Yoldaşlar, cavab gəlir metoda. Çünki biz illərlə mən xatırlıram ki, söz öyrənmə prinsipi bu şəkildə baş verirdi. 30 vərəq, 40 vərəq, 60 vərəqlik dəftərləri götürüb iki yerə bölərdik. Solda ingilis dilində, sağda da Azərbaycan dilində qarşılığını yazıb əzbərləcək əzbəriyəsən səhər axşam öyrənərdik. Və sonra gedərdik kurslara, müəllim tutardı dəftəri, orada Azərbaycan dilində sözü deyərdi, qarşılığında isə biz onu ingilis dilində deyərdik. Yaxşı, əgər 3000 söz bilirsə, biz nə ingilisdə danışa bilmiş. Necə olur ki, bu günləri hətta balaca Azərbaycanlı uşağı cizgi filmlərlə baxır, 5 yaşında sərbəst şəkildə ingilis dilində danışır. Məsəl üçün məndə belə insanlar çox var. Sizə sual verirəm. O 5 yaşında uşağın bəyəm ingilis dilində söz ehtiyatı 3000, 5000-dir. Min, Heç 300 söz belə deyil yoldaşlar, amma sərbəst şəkildə danışır. Deməli artıq cavab aydındır. Səlis danışmaq üçün bizə lazım olan sözlərin sayı bərta ki o sayın çox olması deyil. O sözlərdən nə şəkildə, doğru şəkildə istifadə etməyimiz yoldaşlar. Baxın Azərbaycan dilində hətta günün başından sonuna qədər əgər imkanınız olsa, şansınız olsaydı baxın görə necə sözlərdən istifadə edirsiniz. Bir gününüzü tam belədincə digərlər məhsullar şəkildə yola vermək üçün 700-800 söz bəs eləyə. Yoldaşlar, demək ki, sözləri əzbərləmək lazım deyil. Sözləri Azərbaycan dilində qarşılıq öyrənmək isə ən böyük sizə zərər verəcək. Biz sözləri kontekstin çərçivəsində öyrənməliyik. Yəni ingilisdən inglisini öyrənmək biri var, sözün tərcüməsi biri var sözün mənası. Tərcümə bu dildən başqa dilə olar. Məna isə, məsəl üçün bu günləri çıxır bir dənə söz sizin qabağınıza, onu Google-da yazırsınız, qabağında da meaning, yəni məna sözünü yazırsınız. İngilis dil lüğətində sadə primitiv dildə o sözlərin izahı var. Xüsusilə mənimlə self-study paketi işləyən insanlar bilirlər ki, mən orada onlara o sözü yalnız ingilis dilində izahatı ilə bir yerdə verirəm. Yəni dolayısı ilə atıq yoldaşlar ingilis dilindəki sözləri belə ingilis dili qarşılığı ilə öyrənə də. Bu ən keyfiyyətli, ən sağlam yol yoldaş Çünki əgər sən beynində bir dildə düşünüb danışanda başqa dildə danışmaq istəyirsənsə, sənin o zaman beynin yorulacaq. Yəni bu mümkündür. Baxın, mən hal-hazırda Azərbaycan dilində danışıram. Bunu danışarkən hansısa dildən tərcümə edirəmmi? Xeyr, belə olsaydı o zaman tereddüd edərdim, fikirləşərdim, qaldım. Necə ki bu günlər əksər ingiliscə kurslarına müraciət edən tələbələrdə olan durum budur yoldaşlar. Mən əslində bunu canlı yayımda da çox təfsilatlı şəkildə izah edirəm. Əgər qarşınıza çıxarsa, saat yarım ərzində detallı şəkildə, amma dilə main. Və dilin əsasən təkcə sözləri öyrənməyin ən rahat, ən qısa yolu budur ki, yoldaşlar, sözləri kontekstin içərisində, oradan çıxarmadan, Azərbaycan dilə lüğətdən istifadə etmədən birbaşa ingiliscə öyrənə bilərsiniz. Hə, sual verə bilərsiniz. Bəs əgər mən heç də bilmirsə, beginner səviyyəsindədəmsə, o şəkil necə olacaq? O zaman siz çox keyfiyyətli, beynəlxalq sertifikatlı və birbaşa da standartlara dəstəkçən bir müəllimlə məşğul olmasınız. Hətta beginner səviyyəsindən belə tərcümə lazımdır. Həmin müəllim dəstlərini necə təşkil etməsini yaxşı biləcəktir. Amma qəti şəkildə. Görsəniz ki, Hansa müəllim tədris mərkəzi sizə sözləri tərcümə ilə öyrədir, birinci o sözlər sizə yalnız və yalnız oxuyub tərcümə etməyə köməcəcək. O sözləri siz ingilis dilindən eşidəndə başa düşməyəcəksiniz və onların itkinizə istifadə edə bilməyəcəksiniz. Bu mənim ikinci mövzum. İkinci mövzuda isə ingilis dilini öyrənməyin doğru metodu barədə danışacağam. İzləyin. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.